hansı görüşə? Final. Final görüşündə yəni rezümlüyüm çatmadı. Çünki dünən 4 dənə görüş keçirdim, çox ağır görüşlər keçirdim. Final görüşündə yaxşı başlamışdım, lakin son bir il ərzində mən tam formaya düşə bilmirəm. Səbəb isə bəzi zədələr zədələrim var. Belimdə, boynumda bəzi problemlər var. O səbəbdə mənim məşq proseslərim tədavidən ibarətdir. Yəni müalicəvi məşqlər keçirəm, çünki mən tam 100%-lıq məşqlərə qatıra bilmirəm. Bunu məşqçilərim də təsdiq edə bilər. Yəni son bir aya qədər mənim Avropa çempionatına güləşməməyim sual altında idi. Bildiyiniz kimi mən Azərbaycan çempionatına da qatıla bilmədim belimdəki ağrılar üzbatına. Sonra İran turniri, Kiyevdəki turniri buraxmalı oldum. Və Bolqarıstan turnirində iştirak elədim və qalib gəldim. Məşqçilər məsləhət gördü ki, bu Avropa çempionatına qatılım. Çox çətin bir qrupda yer aldım. Buna baxmayaraq finala qədər yollandım. Finalda isə təcrübəli Rus idmançısı idi. Onu daha əvvəl dünya çempionatında qalib gəlmişdim. Lakin təəssüflər olsun ki, dözümlüyüm çatmadı. Ona görə yenildim. İnşallah çalışacağım ki, gələn yarışlara qədər zədələrimi sağaldıb və növbəti dünya çempionatına qədər tam formaya düşüb. Siz Kuraka harada oynamışdınız? Las Vegas'da dünya çempionatında. Finalda? Yox, ikinci qrup. İkinci qrup. Bəli, mən həm dünya çempionatında 9-0 ona qalib gəlmişdim. Demək olarmı ki, o artırıb, yoxsa əsas problem sənin sədələrindədir? Əsas mənim problemlərdir. Mən əvvəl elədiyim texnik fəndlərin heç birini demək olar ki, elə bilmirəm. Mən başqa fəndlər çalışıram, yerinə yetirim ki, hansı ki, boynuma, belimə ağırlıq düşməsin. Çünki hər görüşdən əvvəl mən ağrı kəsiyinə vuraraq yarışlarda iştirak edirəm. Yəni, ağrıları tam götürməsə də müəyyən kömək edir ki, mən yarışlarda iştirak edim. Bir də maraqlı bir momenti deyilə bir ki, bu gün 5 rəqəmi bizimkilər üçün belə tilsimlidir də. Murad 5-0 aparırdı, 5-6 uduzdu. Sən 5-0 aparırdın, 5-9 uduzdu. Yəni demək olar mı Muradın uduzmağa bir növsənə biraz təsir eləmişdir? Xeyr, mən öz görüşümə heç kimi günahlandırmıram. Sağ olsun bizim məşqçilərimiz bizi gözəl hazırlaşdırdı. Yəni mənim üçün də çox şərait yaratdı ki, mən yığma komandalarda tam iştirak edə bilmirdim. Çünki zədələr rübatından mən rehabilitasiya keçirdim. Və mən onların verdiyi hər bir şeyi yerinə yetirməyə çalışırdım ki, yəni komandadan qırağda qalmayım. Və çox sevinirəm ki, heç olmasa yəni medalsız qayıtmıram vətənə. Yəni bir neçə ay əvvəl hətta idman karyeramı bitirmək qərarına belə bir-iki ay əvvəl, çünki mən 3-4 dənə yarışda iştirak edə bilmədim. Ona görə tam kənarlaşmışdım qırağa və tam olaraq idman karyeramı bitirmək istəyirdim. Lakin sağ olsun Şaban müəllim məni o qədər psixoloji ruh yüksəkliyi verdi ki, mən yenidən məşqlərə qatıldım, yığma komandaya qatıldım. Firdosi müəllim öz təşəkkürümü bildirirəm. O da dedi ki, nə lazımdırsa edəcəyik biz. Sən müalicəvi, həm müalicə ilə bir yerdə məşqləri keç, hər şey yaxşı olacaq. Və o deməkdir mi ki, sənin kürəyin yəni elə səviyyədədir ki, onu düzəlmək mümkündür? Bel ağrısı ilə məndə orada 3 dənə problem var ayrı-ayrılığı. Hamı 100%-lıq məşqdə bir 3 gün məşq eləyəndə mən artıq 2 həftə ümumiyyətlə əyilib dura bilmirəm hətta. Xronikaldır, yoxsa? Qricadır belimdə, yırtıqdır. Həm skaleroz var, həm də ki, protruziya var. Son sual verim onda, komandanın təcrübəli üzvü kimi. Ümumi nəticə necə qiymətləndirsən komandanın qızılda var, gümüşdə, bürüncdə? Nəzərə alsaq ki, gəlsin, Murad da ilk debütantdır Avropa çempionatında. Hələ Tokyo Olimpiadasına 2 il qalmış. Bugünkü gündən hazırlığa baxsaq, yəni irəliləyiş var. Keçən il Avropa çempionatında ümumiyyətlə medal olmamışdı. Keçən ilə dünya çempionatında isə bir dənə bürünc mükafatı olmuşdu. Lakin Şaban hocam bizi rüşdəliyi ilə həmişə dəstəkləyir və mən hesab edirəm ki, bizim yığma komandamız çox gözəl çıxış elədi bu çempionatda.
Baxmayaraq ki, İslam Abbasov qızıl medala iddialı idi, hakimlərin səhvi ucbatından medalsız qaldı. Komandanın kapitanı kimi onu deyə bilərəm ki, inşallah dünya çempionatına burada olan səhvləri düzəldərək daha yüksək nəticələr əldə etməyə çalışır. Dedim ki, sən o üstlükdən danışdın, mənim öz ağrılarım yadıma düşdü. Üstünə düşmək amma lazımdır da onlar. Düşürəm, belədir ki, məsələn, mən tam müalicəyə başlasam, gərək bir il mən uzaqlaşım idmandan. Yəni, məşqlərlə bir, məsələn, mən 100%-lıq məşqlərə başlayanda mən o belim imkan vermir, məcburi mən çəkilməliyəm qurağda. Bizim Gəncəlikdə reabilitasiya mərkəzimiz var. Günlərimi orada keçirdim onlar. Yəni, 3 gün, 1 həftə məşq eləsəm, bir 10 gündə müalicə keçirəm. Çünki mən məcburam onu etməyə. Buna baxmayaraq, yəni mən hətta finala qədər qrupa baxdım, çox çətin bir qrupda yer aldım. Və tam fikrim finala qatılmaq idi. Mən üçün dünən çox yoruldum, mənə yük düşdü. Ona görə də final görüşünə tam özümə bərpa ola bilmədim. Özüvə qapılmısın, biraz başqa dəyişkinlər, əvvəl belə döyüldüm. Əvvəl belə problemlərim yox idi. Bilirəm, başa düşürüm. 4 dənə əməliyyatdan sonra, yəni mən əməliyyata girməyə də qorxuram. Əlbəttə özümə qapanacağım, çünki mən çalışıram ki, bir 3 gün istirahat edirəm, belim çox mükəmməl olur, ağlılarım yadına çıxır. Gəlib həvəsdim məşqə, bir iki nəfə ora-bura attım, təzdən belim tutulur. Şaban müəllim sonra, yahu deyə, 3 gündür məşq edirsən deyə, 2 həftə belini tutursan. Yəni, ona baxmayaraq, yəni, deyək ki, gümüş medal mənim üçün bir gündə özümə düzdür, qızıl istəyərdim. Yəni, zədələrə baxanda şükür Allah ki, yəni, medalsız qalmadım. Çalışacağım ki, inşallah bu zədələri bərpə edərək gələcək yarışlarda uğurlaşdıracaq. Uğurlar olsun. Sağ ol.